Hər vaxtınız xeyir əziz izləyicilər. Gəlmişik əsgərliyə. Ha bu da silahsızat atmağı öyrənəcək, sonra promoy gedəcək müharibəyə. Nə qəşəng tovadır ya bu. Qızıl Əhməd almal. Ha bu nədir? İstat nə olacaq? Zıqqım. İndi bu da silah tutmağı, vurmağı zad öyrənəcəm. Kasoydu bu. Bax gör nə təvrullar ha. Bax. Qaqa, məncə sənin gözündə problem var. Ha boyda məsafədən vuramırsan. Bax öyrən indi qaqana bu dəqiqə John Wick-li eləyəcək. 1, 2, 3, 4, 5. Gördün hə? Öyrən. Ay kör, düz vur, düz. Sənə əskər deyib habra gətirəni, bax. Qaqa, gözəl boyun buxunun var. Sən lütfə get model işlə. Hərbi sənlik deyil. Nə tərsən başına dönüm. O gedəni qovun geçsin, özümüzünkülər vuracaq. Görək yuxarıda nə var. Oba, granatlar zatlar. Gəcəroq əmiyə. Bəh, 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 bəh. Bir dənə siftə. Birin göydə patladaq. Bir, iki, üç. Parta, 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 parta. Qaqalarla ilk zadaniyamıza giyiroq. Saçı harda qıxdırmısan reis? Yeri var ha. Koca brent ayaqqabılar zat. Aqsaqqalımız ilk zadaniyamız haqqında məlumat verir. Habra geyicok nəsə. O nə papaqdı la? Az o nə papaqdı? Hardan alıbsan onu? Hə siz nə aşın, mənim fikrim sizdədir. Demək habra bizim məşq yerimizdə silahlarımız zadımız hamısı habıda olur. Habıda hazırlaşırıq. Nə qəşək təyyarədə bu? Buna bax, güya burada nəsə yazır, çöplədir. İş tapşırmasınlar deyə burada çöplədir. Hablar hamısı faşist giyimləri zadıdır. Hola tanımaq üçün qoyublar abura. Qaqavız profesional da. Ab nədir? Şey, xingəl oxşuyur. Dadına baxaq. Olum, tullu. Xingəl dönüymüş. Vso, ilk misiyamıza tam hazıram. Qaqalarımla gəlmişəm ilk misiyamıza. Bura, ona idi lan. Adam kişi olar, mənə hapda qoyub hara getdi o zəhə. Mən deməmişdi o zəhə, zədaniyədə tək olacaq. Mənə buratıb özdə getdilər. Ha, bura kimin öydü? Ola, almanlar. Ha, bular oradan çıxdı. Tut geldi nemiz. Ooo fırça. Kakras seher dişimi yumamıştım. Görsen dişimi yuram da. Nemiz ki papak. Koyduk tepemize. Ein Schneider Fighter Kalter. Hay. Bir, iki, üç, dört. Sağa dön. One, two. Demək uşaqlar, biz indi nemeslərə tələ qurcaq, gördüğünüz kimi maşınlar habıdan gələcək. Biz bombanı qoycaq, düz habıra. Excellent choice. Oğuldu, bax o deyə qabaq düşdü. Getdin. Demək açıqlı sən gev yolun o bir tərəfində dayansan. Getdin. Yavaş qaş ayağı altına bax. Demək Nüşabə, sən də dayansan abı tırtırın arxasında. Davay, uçdun. Fəzal sən də abı ağacın arxasında dayanarsan. Davay, az danış. Bir dənə qaldıq sənlə mən. Deyirəm, cəmatın başım şirif yollamışcam, bəlkə səndən abına bir dənə dominodan nəsə zarafat edirəm. Sən də ged orada çolun divin əzadına, davay. Uşaqlar gəlirlər, mən deyəndə bomba patladarsanız yaxşı. Gəlirlər, gəlirlər. Üç deyəndə patladırsanız. Bir. Alın. Üç deyəndə dedim. Siz üçə qədər sayanmırsa o da. Debillərlə yola çıxmışam. Ha bu dəfə çaşmayın. Üç deyən kimi partladırsınız, yaxşı? Bir. İki. Üç. Partla. Partlat deyəndə partlatmır. Partlatma deyəndə partladır. Biz kimlərlə mən bu müharibəyə çıxmışam ha? Papağın düşdü yerə. Ay dayı, papağın, dayı. Eyş.
Hücum elədilər. Ay millət, oradadırlar, nə yatırsınız? Ay bala, nə yaxşı oyandı o, sabah olsun xeyir. Aqsaqqal, daşa niyə vursan? Ged o zat düz əməllə aç qal. Neməşlər? Ay neməşlər? Hop! Acından ölürəm, abda yımağa heç nə yoxdur. Heç olmasa, abı, bıçağı yalayım. Abı, nə tələ ölü bə? Allah tank! Sən gəl abla, gəl. Nətər də? Xanımlar, abdan nəsə mənə xoşum gəlmir. Öydə kimsə var. Ay, öyəsi! Kimsə var! Ay, Əlləri ozu qaldırın. Əllərimiz göydədir, bax qaqa, vurma. Bir dən aşağı salsam, nə qarasın, nə qaracan, ba? Yaxşı zarfat edirəm! Nüşabə, sən abda gözləməm, içərdə bir dən bomba var, onu tapıb gətirirəm. Sakit, nə məstər görməsin. Ütü. Çox bahalı əsərdir. Hardasa 3-4 milyon qiyməti var. Dimaq bunu götürürəm. Məlucə, heç nəyə əl vurmayayım. Alo? Nəyin, das is fantastis. Git. Görək yuxarıda nə var? Tuvalet kakras tökülürdü. Əlimizi yuyaq. Su gəlmir. Zibil. Bəlkə bu nəsə əlimə biraz. Nağarım ye. Sən de. Piyanina. Demək abıda nəsə gizli kod var. Cib cücələrim. Demək. Hoba, hava oğlan tapır da. Nəsə gizli yerdir deyəsən. Faşist zat varsa orada gəlməyim. Nəsə qalxaq görək orada nə var. Nə gündə döyə buralar. Hoba, kovboy tüfəngi. Bombamız da abdiymiş. Qəşaq. Nüşabə, gəl. Tapdım. Mərsi də ölü bombadır. Abı nədir? Abınla olan başlarını qatacam, sən də gey partladacan, yaxşı. Dimaq, qoyruq, abra. Görək nə olur. Faşistlər qımışırlar deyəsən, dey? Gəl, faşist. Silah deyirəm, Eysa. Hasta la vista, baby. Almalara bax. Döyüş həmişə var, gəlin meyvə yiyin. Alma yiyirsən, reis. Döyüş nə, ağzozda dayanmasın da, istəyən yoxdur. Hablarla dırmıq, lapatki ilə döyüşəcəm, gəlin əmrə. Aquaman! Ha, bu nədir? Bu niyə fırana qalıb? Tez, keçir o çəni. Zarengiz, nə oldusa? Zarengiz! Nüşabə bacımı vurdular! Nüşabə vurdular kızı! Ay Zarengiz! Bizi koyu para gelirsen! Ver o nedir? Ölmemişten kabak mazacı kalka hediye elədi. Hamı senden xatirə saxlayacağım. Getdim qisas o almağa. Gözləyin faşistlər gələm. Baba, dür alminum diyor ya bu. Kilosu 2 manatdan satmaq olar ha. Abra bax, abda nə qədər içki var. Bildiyin alkaşdılar ya bunlar. Zıqqımımız olsun elə, zıqqım. Baxın indi sizə tavadan soyuq silah kimi istifadə eləməyə öyrədəcəm. Bir də müharibəyə düşərsə, silahsa da olmasa, yəni narahatçılıq yoxdur. Asta çıxır sözə bilə. Getdi o. 3, 2, 1. Gəl. Həblə divanın arxasında gizlənib momenti gözləyirsiniz. Gözləyirsiniz. Getdi. Nətər öldürdüm.
master döyüş ustası. İndi sizə boksdakı sizə heç kimin demədiyi bir texnikanı öyrədəcəm. Güllədən yayma texnikası. Baxın, öyrənin. Yəni, gördüyünüz kimi silahsız da mübarizə aparmaq olur. Baxın, nəmiş sifariş vermək üçün abun basırsanız de geldi. Hava andırı başdan ətə gəzdirirlər. Baxaq. Qəşək qaldı. Qoqqo! Hazırlaş Nüşabə, lifti basıram. Həri vəhşi! Keşkər görək. Qaqa üzürlü saya, biraz real olsun deyə oynadım. Yeri gəlmişkən özümüzün adamıdır, şpiyon da bu qaqa. Gəlin, əsas zadaniyamıza çatdıq. Habı, safe-dir zadaniyamız. Dinamitimizi qoyduq. Bax, zarancızın zacqalkası abı da lazım olacaq. Qaş. Görək abın içində vacib nə var imiş. Elə abı? 5 saatdə bu kağızdan ötə çalışırıq. Deyən görək, Abi bizim uşaqların kirayə borcları deyil. Nə deyin də? Borclar silindi. Çak. 5 ver. Neyse. Abralıq işimiz qutardı. Getdik. Nə olub orada? Nemis talpası. Getmə, Nüşabəl səni tutacaqlar orada. Buna bir şey dinə. Nüşabəl lazım deyil. Kız özünü bizə görə fəda elədi. Nüşabə qaç tutacaqlar səni Nüşabə. Ayda kızı vurmasalar yaxşıdır. Vay! Nüşabənin fədurqasını vurdular. Vay! Nüşabə qorxma xilas eləyəcək səni Nüşabə. Həblə dəyərli izləyicilər videomuzun sonuna çatdıq. Əgər bu videonun davamını, ikinci hissəsini istəyirsə olsa, bu videonu maksimum like eləyib yorumlarınızı aşağı yazın. Çoxlu istək gəlsə, ikinci hissədə gələcək. Növbəti videolarda görüşənə dək, sağ olun.